Eltac Əlizade 1996-cı il oktyabrın 15-də Tovuz rayonunun Çataq kəndində anadan olub. 2003-2014-cü illərdə Çataq kənd tam orta məktəbində, 2014-2018-ci illərdə Azərbaycan Memarlıq və İnşaat Universitetində təhsil alıb. Eltac elə bir oğul idi ki, bu hamımızın başının tacı idi, elin başının tacı idi. Əsas da atasının, anasının qürur elədiyi oğullardan biriydi. Öz arzularına çata bilmədi. Bizim də arzularımızı ürəyimizdə qoydu. Bütün şəhid atalarına, analarına səbir diləyirəm. Belə də toy eləmək istəyirdik. Tazın şəhidli xəbəri gəldi. O vətəninə, torpağını bizdən üstün tutdu. Eltac Əlizadə 2018-2019-cu illərdə Azərbaycan Silahlı Qüvvələrinin sıralarında müddətli həqiqi hərbi xidmətdə olub. Eltac Əlizadə 2020-ci il sentyabrın 27-sindən Füzuli və Qubadlının azadlığı uğrunda gedən döyüşlərdə könüllü olaraq savaşıb, lakin döyüşdə olduğunu ailəsindən gizlədib. Dedim, 27-sində müharibə başladı. Dedim, anan qorban, müharibədəsəm? Dedi, yox, acici. Mən də, biz tək oğul deyib daldadır, biz o qədər arxeyin sağlayırdı. Mən də umutlu olurdum ki, yalan danışma, sən demə, onlar deməyirdi ki, pis olmazdı. Amma gedən bir gündən dedi ki, döyüş yoldaşları, ayana dedi, biz döyüş döydük, acı olmuşuq, susuz olmuşuq. Həmişə də deyir, Eltaz biraz özünü qorğalayırdı, deyirdi, Eltaz, niyə qorğalayırsan özün? Deyirdi, mənim gözləyənlərim var, anam var, sevgilim var. Yolumu gözləyənlərim var. Döyüşün ilk günlərindən ön cəbhədə olan Eltac Əlizadənin azad etdiyi torpaqlar bugün şəhid ailəsinin təsəllisi səcdəgahıdır. Siz danışırdı daş kəsəndə olanda, Şəmkirdə olanda. Axırıncı dəfə daş kəsəndə dedi ki, buradayam, məni aparmayacaqlar evin tək oğlu olduğum üçün. Amma səhər sücünü zəh gəldi ki, məni Füzuliyə gətiriblər. Füzuli döyüşlərində olub. Döyüş yoldaşları bizə sonradan danışıblar. Biz qardaşımla danışanda heç vaxt demirdi döyüşdə olduğum. Ancaq deyirdi ki, yaxşıyam. Siz özünüzə fikir verin, mən yaxşıyam. Amma bizə sonra döyüş yoldaşları danışır ki, ilk gündən Eltac ön cəbhədə olubdu. Qabaqda vuruşan biri olub. Pulamyot istifadə edirdi, pulamyot tuşlaydı silahını. O, qabaqda deyir, pulamyotun işə salır, qabaqda gedirdi. Yəni, danışırlar ki, biz saya bilmirdik, deyir, onun vurduğu düşmənlərin sayısını saya bilmirdik. Oktyabrın 27-sində Füzuli döyüşləri zamanı şəhadətə yüksələn Eltac Əlizadə sevdiyi memarlıq sənətinə də Füzulidə başladı. O, xalqının qəlbində elə bir saray ucaltdı ki, bu saray Tanrı dərgahına qədər yüksəldi. Bu, heç vaxt əyilməyən, sınmayan şəhədlik sarayı idi. Tovuz rayonunun Çataq kəndində dəfn olunan şəhidimizdən geriyə azad etdiyi müqəddəs torpaqlar və 24 illik xatirə qaldı. Balaca vaxtından Eltac mənə çox arxadayaq olub. Hələ mən adicə bir şey deyim, toplama çıxmayı belə bilmirdim. İmkanımız da yox idi. Eltac özü ağacda mənə sayma çöp düzəltmişdi. Onunla toplama çıxmayı öyrəndim. Yəni, hazırlıqlara gedirdim. Hazırlıqlarda belə gəlir yoxlayırdı. Nə sualım olanda ona kömək istəyirdim, bilirdi, kömək edirdi. Hələ universitet vaxtı Bakıyı mən heç tanımırdım. Qardaşımı özü apardı universitetə, özü tanıtdı. Hələ ixtisas seçimində belə, ixtisas seçimini belə özü eləmişdi. Yəni, Eltacın yazdığı ixtisasa düşdüm. Yəni, təhsilimdə bu səviyyəyə gəlib çatmağıma, yəni oxumağıma Eltaca borçluyam. Mən çox, çox fəxr eləyirəm onunla. Həqiqətən, adı kimi özü də başımızın tacı oldu. Bugün şəhidini baş tacı bilən xalqımız onun adına xatirə kompleksləri ucaldıb. Azərbaycan dövlətinin başçısı İlham Əliyev isə vətən uğrunda, döyüşdə fərqlənməyə görə, Füzulinin azad olunmasına görə medalları ilə qəhrəmanını təltif edib.